Yolumuz Polşanın Wrocław şəhərindən Krakow şəhərinədir. Krakow krallar şəhəridir. Bu tarixi şəhər Polşanın cənubunda, Vistula çayının sahilində, Vavil təpəsinin ətəyində yerləşir. Polşanın ikinci ən böyük şəhəridir. Krakow Polşanın elm, incəsənət, mədəniyyət mərkəzidir. Bu şəhər bir çox tarixi hadisələrin şahidi olduğuna görə Polşanın qəlbi hesab olunur. Dünyanın ən qədim ticarət mərkəzlərindən biri sayılan Polyakçadan çevrəndə Böyük Paltar Bazarı və ya Böyük Bazar adlanan məkan burada yerləşir. Şəhərin ən görməli yerlərindən biri Yaşıl Təpənin üzərində ucaldılmış Vavil Kral Qalasıdır. Hər il bu şəhəri nə az, nə çox, düz 7 milyon turist ziyarət edir. Bazar meydanı əsas diqqət çəkən yerlərdən biridir. Tarixi 13-cü əsrə qədər gedib çıxır. 1978-ci ildən UNESCO-nun Ümumdünya İrsi kimi siyahıya alınmışdır. Vaxtı ilə beynəlxalq ticarətin əsas mərkəzi olmuşdur bu yer. Şərqdən qərbə və ya əksinə səyahət edən tacirlər burada ticarət mübadiləsi üçün görüşmüşlər. Bazar meydanının qədim və maraqlı yerlərindən biri də gördüyünüz bu Əziz Məryəm kilsəsidir. Mən onun içərisinə girib video çəkdim. Sən demə, girişdə foto çəkmək qadağandır lövhəsi asıblarmış. Mən onu görməmişəm. Girdim, bu gördüyünüz bu anları çəkdim. Yeah, you know, I don't know.
Çalınan bu şeypur səsi nə üçün qəfildən kəsilir? 13-cü əsrdə Monqollar bu şəhərə hücum edərkən ilk olaraq xalqı oyatmaq üçün qüllədə şeypur çalan gözətçini oxla vurub öldürürlər. İndi bu bir ənənəyə çevrilib. Hər gün müəyyən vaxtda beləcə şeypur çalınır və qəfildən səs kəsilir. Bu hadisənin xatirə kimi əbədiləşdirmək üçün hər gün beləcə bu işi təkrar edirlər. Görünür, həm də turistləri cəlb eləmək üçün maraqlı bir hekayədir. Belə bir nikah kəsmə mərasimi qarşımıza çıxdı. Faytonların o yan bu yana keçməsi, laf o keçmiş Bakı toylarını təsəvvürümə gətirdi. Mən də götürüb Rafael Bayramovun vağzalısı ilə bu gəlinbəyi müşayiət elədim. Sanıram bu videomun ən uğurlu parçası bu oldu. Jednakich spojrzeń w oczy wczoraj, kiedy twoje imię ktoś wymówił przy... Belə qərib qiyafədə donmuş adamlara tez-tez rast gələrsiniz bu şəhərlərdə. Addım başı küçə musiqiçilərini görmək olur. Buraya dünyanın hər yerindən gəlirlər. Hər kəsə sanıram münasibət eynidir, yaxşıdır. Amma hiss olunur ki, bu şəhərdə xüsusən rusları rus dilini qətiyyən sevmirlər. Lövhələrə, menyulara baxırsan, rus dilini çıxarıblar. Doğrusunu deyim ki, heç türkçəni də hələ-hələ görmək olmur. Krakov ümumiyyətlə Polşa Almaniyaya nisbətən çox ucuz bir şəhərdir. Ucuz bir yerdir. Yəni, məsələn, biz Almaniyada bir nahar üçün adam başına 50 manat pul ödədik. Bizim pulla 50 manat ödədik. Burada onun yarısını ödəmək olur. Yəni, bu qədər fərq var. Bu şəhərə gəlməkdə əsas məqsədim iki tarixi yeri görməkdir. Vavel qəsri və Krakov şəhərindən 60 kilometr qərbdə yerləşən faşistlərin yaratdığı insanlıq tarixinin ən böyük ayıbı Auschwitz ölüm düşərgəsidir. Onların barəsində ayrıca videolarda bəhs edəcəyəm. Buna görə artıq sözə yer qalmadı. Burada isə artıq axşam işıqları yandı. Biz də yorulduq. Növbəti videom Vavel qəsrindən olacaq. Allah amanında. Mieszasz lękiem. Jesteś, a więc musisz minąć. Miniesz, a więc to jest piękne.